2012-ci ildə Cənub Regional Dövlət Yanğına Nəzarəti İdarəsinin əməkdaşları tərəfindən 2949 obyektdə yanğın texniki müayinələr keçirilib. İdarənin xidməti ərazisində 422 ictimai yaşayış binalarının 100-dən çoxunda yanğına qarşı yoxlamalar aparılıb. İdarədən bildirildi ki, xidməti ərazidə 145411 fərdi yaşayış evi mövcuddur ki, bu il bu idarənin əməkdaşları tərəfindən 1507 fərdi yaşayış evində yoxlama keçirilib və ev sakinləri yanğına qarşı təlimatlandırılıb. Keçirilmiş müayinələr zamanı 989 nasaz qaz cihazı, qaz xətti, rezin boru birləşmələri, qaz xəttinə müdaxilələr aşkar edilmişdir və dərhal yerindəcə həmən nöqsanlar aradan qaldırılmışdır. İdarənin xidməti ərazisində 2012-ci ildə baş verən yanğın hadisələrinin sayı ötən ildəkindən az olub. İl ərzində 197 yanğın hadisəsi baş vermişdir. Bu ötən dövrlə müqayisədə 28 yanğın hadisəsi azdır. Yəni 2011-ci illə müqayisədə 28 yanğın hadisəsi az baş vermişdir. Bu o cümlədən 2011-ci ilə nisbətən yanğınlardan dəymiş ziyan 110877 manat azalmışdır. İdarənin əməkdaşları tərəfindən 443 protokol tərtib edilərək ümumilikdə 16321 manat məbləğində cərimə edilib. Cənub Regional Dövlət Yanğın Nəzarəti İdarəsi tərəfindən 2012-ci ilin 12 ay ərzində sahibkarlıq sahəsində aparılan yoxlamalarla bağlı 1495 obyekt reyestr xidmətinə daxil edilib. Bu müddət ərzində 10 obyektin istehsalat sahələrinin işinin dayandırılması barədə xəbərdarlıq edilib. Günay Əlizadə, Elviz Nəsirli, Xəbər Xətti.